Nazirlər kabineti dərman vasitəsinin xarici qeydiyyatının tanınmasına şamil olunan ölkələrə və xarici təşkilatların siyasətini təsdiq edib. Bununla bağlı baş nazir Əli Əsədov yeni qərar imzalayıb. Bu qərarda dəyişiklik ölkə prezidentinin 6 oktyabr 2023-cü il tarixli fərmanı ilə təsdiq edilmiş, icra hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının layihələrinin hazırlanması, razılaşdırılması, qəbul edilməsi və dərrc edilməsi qaydası haqqında əsasnaməyə uyğun edilə bilər.